cəhalət deyirlər, nadanlıq, bəsirətsizlik, maarifdən uzaq düşmək, ibadəti var idi, gecə namazı da qılırdı, Quran da oxuyurdu, amma əqidəsi xarab idi. Vay o gündən ki, insan əqidəsi xarab olar. O qıldığı ibadət də o tikanın dibinə su tökmək olar, o tikanı bəsləmək olar, o tikan böyüyər, ziyan verər, xeyir verməz ki. İnsan gəlir, ona görə otursun, etiqadi mövzularda araşdırsın, oxusun, bilsin. Yəni, soruşursunuz, nədəndir? Ümumiyyətlə, bir alimin araşdırması var idi, Siffeyn, Nəhrəvan, Cəməl müharibəsini araşdırma edirdi. Əmirül-Möminindən 3 dənə müharibə oldu da, xilafətə çatandan sonra. Birinci Cəməl müharibəsidir, sonra da arxasıca nə oldu? Siffeyn, sonra Nəhrəvan. Cəməl dünyapərəstliyin simvolizə edirdi. Çünki orada bəziləri var idi ki, şöhrətə görə, dünyanın puluna görə, varına görə gəldən inədilər, Əmirül-Mömin özbəöz durdular. Onun bir sabiqəsi var idi. Onları gətirdi, belə bir vəziyyətə çatdırdılar ki, gətirdilər Əmirül-Möminlə yanbayan qoydular. Sən Əmirül-Möminin səhabələrini onu rəqib eləyirdilər. Vəziyyət bu idi. Onlar dedi ki, Əli ilə mənim nə fərqim var ki? Təlhə ilə Zubeyrin tarixlərinə baxın və s. o Cəməl müharibəsində hadisə ürək açan deyil heç. Dünyapərəstliyi simvolizə edir. Siffeyn amma hiləgərlik, münafiqlik, nifaq. Nəhrəvan da cəhalət. Cəhalət. Nadan insanlar həmişə münafiq insanların əlində bir dənə istifadə olunublar. Nadan insanlar həmişə ibadətləri ilə birgə münafiqlərin, hiləgərlərin hiləsinin qurbanı olublar. Çünki Nəhrəvanın yaranmasının səbəblərindən biri Muaviyyə və Əmras idi. Əmras və Muaviyyə, Siffeyn, münafiqlər, hiləgərlər bunları nə edilər? Heç onların özlərini ruhu incimədən onları yaratdılar.